Əliyeva ən qəşəng hansı yeməyi hazırlaya bilir və yaxud hansı salatdır? Bəlkə öz reseptinizdən bölüşərsiniz bizim tamaşaçılarımızla. Mən ən çox sevdiyim və daha gözəl hazırladığım borşdur. Borş hazırlayabilirsiniz. Bəli, bəli. Onu hər adam belə alındıra bilmir. Hə, borşu mən nətər edirəm? Vaxtımız var, yoxsa vaxtımız bitdi? Var, buyurun, danış. Bax, ilkin doktor deyəcək. Bax, mən əti pişirirəm. Sonra əti yağda qovururam. Əti yağda qovura-qovura soğanı qəşək, sonra tamatı qəşək, sonra o kələm, kök, çuğundur ki, çörkadan ki, keçirilməyib. Onları qatdıram bir-birinə, ağzım bağlayıram, duzun, istiyotun, dəfnə yarpaq, hamısını vururam, ağzım bağlayıram. Rus demişkin, onun içində tuşiç olur. Əşi, onu soku buna, bunu soku ona, onu soku buna. Bıraxıram ki, söhbət söhbətə qarışır. Bəli, bəli, bəli. Hə, ondan sonra ətin suyunu tökürəm üstünə, ağzım bağlayıram, bişdi qəşək, görəm ki, artıq kartofunu əlavə eləyirəm. O da gördüm ki, artıq borşun kartofu üçün ümumiyyətlə ürəyimin edir. Gördüm ki, qəşək bişdi. Mən o çuğunurdan biraz qıraqda belə çiğ saxlayıram da, amma ən narın çorkadan keçirmişəm. Onu 10 sənə çəkirəm ki, borş qıpqırmızı olsun. Ən axırda da bu petruşkanı doğrayıram üstünə. Pişir açıram. Bütün məhləni borşun iyi bürüyür. Məhəllə demişkən. Məhəllə 3. Məhəllə 3 çəkilib. Martın 15-də kino teatrlarda olacaq. Bir şey də əlavə edeyim. Yəni ki, klasik borşa, yəni ki, ora biraz sirkə əlavə edirlər ki, həm rəngi qaçmasın, həm də ki, biraz turşunlu. Tam yemək pişəndən sonra, yoxsa elə çuğundur atarkən? Çuğundur atarkən, həm rəngi də qaçmır. Yaxşı, bunu bilmirdim, çox sağ olun. Faydalı saatdan bir dənə faydalı məsləhətlə gedirəm. Bir dənə də faydalı məsləhətlə gedir, Dilara xanım.